Məhəmməd Ağaoğlu 1896-cı il avqustun 24-də İrəvan güberniyasının İrəvan şəhərində Ziyalı ailəsində anadan olmuşdur. İbtidai təhsilini burada məktəbdə almış, sonra 1912-ci ildə gimnaziyanı bitirmiş və həmin il Moskva universitetinin şərqşünaslıq fakültəsinə daxil olmuşdur. Ağa oğlu burada qədim şərq incəsənət tarixi, ədəbi və fəlsəfi fikri ilə tanış olmuş və bu onda tədqiqatçılığa meyl oyatmışdır. O 1926-cı ildə isə Viyana Universitetinin şərqşünaslıq fakültəsini bitirmişdir. Elmi tədqiqatına görə 1926-cı ildə fəlsəfə elmləri doktoru alimlik dərəcəsinə layiq görülmüşdür. Məhəmməd Ağa oğlu 1929-cu ildə Əlbəşə köçərək ömrünün sonuna dək orada yaşayır. Ağaoğlu 1934-cü ildə təsis etdiyi Ars Islamika adlı jurnalın ömrünün sonuna dək naşiri və redaktoru olmuşdur. 1949-cu ildə Amerikanın Detroit şəhərində vəfat etmişdir.